Xoş gördük, dəyərli izləyicilər, sizə aprelin 11-nə olan hava haqqında məlumatı təqdim edirik. Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Gündüz əsasən yağmursuz keçəcək. Lakin gecə və səhər bəzi yerlərdə arabir yağış yağacaq. Güclü şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəzlənəcək. Temperatur gecə 6-8 dərəcə isti, gündüz 10-13 dərəcə isti müşahidə ediləcək. Azərbaycanın rayonlarına nəzər salaq. Hava bəzi yerlərdə arabir yağıntılı olacaq, şimşək çaxacaq. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensivləşəcək, dolu düşəcək, yüksək dağlıq ərazilərdə qar yağacaq. Axşam əksər rayonlarda yağıntıda fasilə müşahidə ediləcək. Gecə və səhər arabir duman olacaq. Mülayim qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Temperatur gecə 7-10 dərəcə isti, gündüz 11-15 dərəcə isti, dağlarda gecə 0-4 dərəcə isti, gündüz 4-7 dərəcə isti təşkil edəcək. Havalar dəyişsə də sizin günləriniz, əhvalınız həmişə xoş keçsin. Sağ olun.